Rəqqasə Fatimə, Fətəliyevanın oğlu Hüseynin ad günüdür. Bir az axşamaza istinadən bildirir ki, sənətçi övladı ilə görüntülərini yayımlayaraq onu təbrik edib. Canımın içi, dünyamıza nə yaxşı ki gəldin. Həyatda yaşamağım, gözəl işlər görməyim üçün hər zaman böyük stimul verən və məni həyatda bağlayan bir dənəm. Hüseynim, səni ürəkdən təbrik edirəm. Mənə, atana və vətəninə xeyirli övlad ol. Fatimə yazıb. Qeyd edək ki, Fatimənin Aydan adlı bir qız övladı da var.